Bu, Azərbaycan xalqının, Azərbaycan seçicisinin üzr istəyirəm, üzrə tüpürmək deməkdir. Azərbaycanda 9 fevral 2020-ci il tarixində növbədən keçən parlament seçkiləri keçiriləcək. Artıq namizədlər seçkinin təbliğat təşkilat mərhələsindədir. Böyük Azərbaycan Partiyasının sədri Elşad Musayevlə seçki öncəsi siyasi durumu müzakirə etmiş. Bildiyiniz kimi, 9 fevral 2020-ci ildə Azərbaycanda növbədən keçən parlament seçkiləri keçiriləcək. Hazırda ölkədə ictimai siyasi durum hansı vəziyyətdədir və seçki qabağı vəziyyət nə yerdədir? Biz də sizi xoş gördük, həm sizi salamlayıram, həm də bizim tamaşaçıları salamlayıram. Ölkədə ictimai, siyasi vəziyyət dəyişməyib, deməli, bir sakit, eyni zamanda da müəyyən qədər gərgin olaraq qalır. Seçki abhavası hiss olunmur, çox zəif hiss olunur. Bunun da əsas səbəbi onunla bağlıdır ki, bizim hakimiyyət ölkədə seçki keçirmək istəmir. Və ümumiyyətlə bu seçkin keçirməsindəki zamanda ehtiyac var idi mi? Nə ehtiyac var? Hakim komandanın deməli üzvləri, hakim partiya, yəni Yeni Azərbaycan partiyası elan elədi, özləri özlərini buraxdı, həm də parlamenti buraxdılar. Biz də fikirləşdik ki, yəqin bu deməli ölkə prezidenti islahatlardan danışır, islahat amilini önə çəkib, yəqin Yeni Azərbaycan partiyası hakim komanda gənc, onu yeni düşüncəli, xaricdə təhsil almış gənclərdən ibarət bir komanda ilə çıxacaq, açığı. Amma təəssüflər olsun ki, bu olmadı. Biz ölkənin gələcəyini fikirləşirik, biz ölkənin bugününü fikirləşirik. Buna görə hansı partiyada olmasından asılı olmayaraq, ölkəni vəziyyətdən çıxara biləcək gənclərin önə çıxması şəxsən mənim üçün prioritet bir sahədir. Təəssüflər olsun ki, Yeni Azərbaycan Partiyası, hakimiyyət köhnə, özünü buraxmış, deməli, heç bir cəmiyyətdə nüfuzu olmayan, ayrı-ayrı ticarətlə məşğul olan, sahibkarlıq fəaliyyəti ilə məşğul olan, deputat fəaliyyəti ilə bir araya sığmayan fəaliyyətlə məşğul olan, eyni zamanda parlamentdə özünü zəif göstərmiş adamların əksəriyyətini yenidən Yeni Azərbaycan Partiyasının namizədi kimi irəli sürdü. İndi mən sual verirəm, bu boyda ölkədə bu qədər vəsaitin xərclənməsinə, milyonların xərclənməsinə nə ehtiyac vardı? Həmin adamlar durmuşdu da orada. Deməli, bir məqsəd o idi ki, müxalifət seyf nota düşsün, eyni zamanda beynəlxalq təşkilatlar seyf nota düşsün, heç kəs maraqlanmasın, bunlar da sakitcə nə istəyirlər eləsinlər. Siz onsuz da seçkilər indiyənə qədər nə istəyib seyri keçiribsiniz. Beynəlxalq təşkilatları, iri gücləri almışsınız arxanıza və saxtakarlıq nəticəsində illərlə seçkiləri keçirmişsiniz və bu beynəlxalq təşkilatları da, iri dövlətlər, bizim qonşu dövlətlər də bunlar göz yumub. Nə ehtiyac var idi? Belə bir sual çıxır. Amma biz müxalifət olaraq bütün ən çətin vaxtlarda belə gözümüzün önünə almalıyıq prosesi nəzarətdən çıxartmamaq üçün, qarşıda duran hədəflərə çatmaq üçün bu prosesin içində olmalıyıq. Siyasi partiyalar prosesin içində olmalı. Azərbaycanda çox ciddi bir əsas məsələ var. Demokratiyanı təmin edə biləcək seçki institutları var ki, bu seçki institutlarını hakimiyyət öldürmək istəyir, sıradan çıxarmaq istəyir. Müxalifətin əsas vəzifələrindən biri ölkədə seçki institutunu, demokratiyanı qoruyub saxlamaqdır. Və perspektiv üçün nə qədər çətin də olsa, bu yolla ölkədə dəyişikliyə nail olmaqdır. Biz ölkədə hərbi yolla, çevriliş yolu ilə, inqilab yolu ilə dəyişikliyi məqbul hesab eləmirik. Amma Azərbaycan hakimiyyətinin içində olan adamlar ciddi cəhdlə ölkədə inqilab hazırlayırlar. Çox çirkin oyuna gedir. İstəyirsən müxalifətdən olsun, istəyirsən özünü demokratik qüvvə hesab eləyənlərə olsun, istəyirsən bir tərəflərdən. Bunlar satın alınır. Ötən seçkilərin nəticələrində də olub, indinin özündə də var. Açıq-aşkar belədir, bir bazar gedir. Bazar oyunlar, bazar qaydaları hökm sürüb, bu da qətiyyən qəbul olunmazdı. Şəxsən mənim əlimdə kifayət qədər faktlar var bununla bağlı. Özünü müxalifət adı altında təqdim edənlərdən, ötən seçkilərdə də pul alanları mən bilirəm. İndi də olanları bilirəm, başqaları da bilir. Siz də bilirsiniz, hamı bilir. Bu qədər baskından sonra bunlar elementar, deməli, seçki dairələrinin ərazilərində seçicilərlə görüş imkanları belə vermirlər. Məsələn, 9 aylı 2-ci seçki dairəsində seçicilərlə görüş üçün cəmi cümlətən 2 yer ayrılıb. Bu, bir abırçılıqdır. İctimai televiziyada bir efirə çıxmaq üçün küllü miqdarda vəsait istənilir. Bu, bir abırçılıqdır. İctimai televiziya namizədləri öz təqiqatını aparmaq üçün efir qiymətlərini açıqlayıb, bir saniyəsi 65 manat. Elşad Musayev qeyd edir ki, İctimai televiziyanın bu qiymətləri Azərbaycan seçicisinə qarşı təhqirdir. Elşad Bey, siz özünüz də bir daha toxundunuz. İstəyərim yenə buna ətrafını müzakirə edir. İctimai televiziyanın efirində təbliğat və təşkilat kampaniyası üçün namizədlərə bir saniyə üçün 65 manatın qoyulması. Yəni, bunun nə dərəcədə doğrudur? Bu, Azərbaycan xalqının, Azərbaycan seçicisinin üzr istəyirəm, üzrə tüpürmək deməkdir.
Bu təhqir deməkdir. Bu ictimai televiziya xalqın televiziyası olmalıdır. Bu ictimai televiziya vergilər hesabına formalaşan televiziyadır və ictimai televiziya yarananda da o vaxt ciddi cəhdlə hamı belə fikirləşirdi ki, bu ictimai televiziya nəhayət xalqın yanında duracaq. Bu ictimai televiziya faktı ki, Azərbaycan xalqına qarşı bir düşmən siyasəti həyata keçirir. Bu qədər qiyməti qaldıran bir genosid kimi bir şeydir. Yəni sən seçicinin dilini kəsirsən, sözünü kəsirsən, bu xalqın içindən, bağrından çıxan adamların elementar bir kəlmə söz deməsinə imkan vermirsiniz. Bu budur. Bu, Azərbaycan xalqına qarşı bir xəyanətdir, təhqirdir. Bu da açıq deyilməli. Siz dəfələrlə gənclərin ümumiyyətlə siyasətdə, cəmiyyətdə önə çəkilməli olduğunu vurğuluyorsunuz. Amma bu dəfə də biz növbədən kənar parlament seçkilərində 82 yaşlı insanın namizədinin irəli sürüldüyünü şahid olduq. Yəni, ümumiyyətlə bu sistemlə, bu gedişlə, yəni siz düşünürmüsünüz ki, Azərbaycanda gənclər siyasətdə və cəmiyyətdə irəli çəkilə bilər? Sağ olun, görürsün, buna siz etiraz edirsiniz. Gənclər etiraz edir. Mən də etiraz edirəm, amma çoxluq etiraz eləmir. Baxın görək, o namizədlərdə neçəsi həmən o 82 yaşlı adamın namizədliyin verilməsini etiraz edir. Problem ondadır. Mən gəncləri ona görə müdafiə edirəm ki, ölkənin gələcəyi gənclərdədir. Mən 8 ildir müxalifətçi adamam, bütün məhdudiyyətlərə baxmayaraq, misal üçün mənim obyektlərim sökülməsinə, nə bilim, maddi imkanlarım əlimdən çıxarılmasına baxmayaraq, uşaqlarımı xaricdə oxuduram ki, bunları bir normal təhsil verəm. Yəni, bu ölkənin gələcəyi bu gənclərin əlindədir. Ən yaxşı təhsil alsınlar. Dünyanın hər yerində ən yüksək təhsil kimlər alırsa, bizim uşaqlar da onu alsın. Və parlamentdə də sizlər, gənclər təmsil olunmalısınız. Biz prinsipcə orta yaşlıyıq. Mən hələ indi belə fikirləşirəm ki, bizim artıq zamanımız gedir bu gənclərə yer vermək lazım. Və bu 82 yaşlı adam, aqsaqqal adam, bəs bu bunu nə deyib gedir? Bir də bir o rəhmətli Habil Əliyev deyirlər ki, filankəsə də xalq artist adı verdilər, yəni əməkdar artist adı verdilər. Deyir, yaxşı, onları verdirir, day bala, bəs sən utanmırsan, sən niyə götürdün? Və bu 82 yaşlı adam niyə gedir? Və yaxud da ki, bax o, indi mətbuatda son vaxtlar çıxıb, pampers satandı, nə bilim, daş satandı, nə bilim, nəyini, yaş bunlar verdi. Bir ticarətlə məşğul edir, siz niyə gedirsiniz? Və yaxud bir qism adam var, misal üçün, bu parlament qanunverici orqanda, bu parlamentdə işləmək üçün bir məsuliyyət lazımdır. Yoxsa hamı durur, geçsin, qalustuqu vursun, şəkil çəkilsin, mən də gedim. Olmaz belə şey. Yəni, Azərbaycan hakimiyyəti siyasi təşkilatları, siyasi prosesləri elə öldürdü ki, mizan tərəzi pozuldu. Yəni, siyasətlə məşğul olan adamlar bir siyasi iddiası olmalıdır. Proporsional sistem olmalıdır ki, ölkədə bilsinək, bu partiya getdi, o birisi partiya gəldi, vəziyyət dəyişir. İndi bir nisbi majoritar sistemin ən ədalətsiz bir növü tətbiq olunub. Nisbi majoritar sistem. Bununla kim gəldi, düz insanların haqqı var, hüququ var, mən hörmətlə yanaşıram. Amma sistemi pozdular. Və o 82 yaşlı adam da, bir başqası da, bunlar da heç olmasa bir ayıb eləməli də getməməlidir. 82 yaşına sən gedib, neyini etsin? Nəticələrin, köçülərin oynamaq vaxtıdır. Bu parlamentin nisbətən gəncləşməsini mən gözləyirdim və onu arzulayıram.